Biri varmış, biri yokmuş. Bir keçi varmış. Keçinin 3 balası varmış. Birinin adı Şengülüm, birinin adı Şüngülüm, o birinin de adı Mengülüm. Bu keçi her gün gidip meşede ve çölde otlayar, geri kaydanda boynuzunda ot, ağzında su, döşlerinde süt getirermiş. Astanada dayanıp kapını döyermiş. Şengülüm, Şüngülüm, Mengülüm, atla atla, dingildeye dingildeye kapının dalına gelip soruşarmış. Kimdir? Keçi de cevap verermiş. Şengülüm, Şüngülüm, Mengülüm, açın kapını mən gəlim, ağzımda su gətirmişəm, döşümdə süt gətirmişəm, boynuzumda ot gətirmişəm. Şengülüm, Şüngülüm, Mengülüm sevinib tez kapını açarmış. Keçi içəri girib onların otunu, suyunu verərmiş. Yedirər, içirər, yatırdarmış. Sabah örüşə gedəndə yenə də hər gün üçünün üzündən öpüb tapşırarmış. Şengülüm, Şüngülüm, Mengülüm, qurt sizi aldadar, aparar yer ha. Hər kim qapını döydü, mən deyən sözləri eşitməmiş açmayın. Günlərin bir günü qurt özünə söz verdi ki, Şengülüm, Şüngülüm, Mengülümü yeyəcək. Keçinin qapısının ağzına gəldi. Yavaş-yavaş qapını döyməyə başladı. Şengülüm, Şüngülüm, Mengülüm dingildəyə-dingildəyə qapının dalına gəlib səsləndilər. Kimdir? Qurt dedi, mənəm, keçiyəm, balalarım, açın qapını. Şengülüm, Şüngülüm, Mengülüm o saat bildilər ki, qapını döyən anaları deyil, qurtdur. Onlara kələk gəlir. Qurt nə qədər yalvardı, qapını açmadılar. Qurt qapını sındırmaq istəyirdi. Bir də gördü ki, keçi gəlir. Qaçıb bir kolun dalına girdi. Orada gizləndi ki, görsün keçi qapını necə açır. O biri tərəfdən keçi gəlib qapını döyə-döyə dedi. Şengülüm, Şüngülüm, Mengülüm, açın qapını mən gəlim. Ağzımda su gətirmişəm, döşümdə süt gətirmişəm, boynuzumda ot gətirmişəm. Şengülüm, Şüngülüm, Mengülüm oynaya-oynaya gəlib qapını açdılar. Keçi içəri girdi. Həmişəki kimi onlara su, ot, süt verdi. Biraz oradan-burdan söhbət elədilər. Balaları qapının döyüldüyünü söylədilər. Keçi dedi, o hain qurtdur. Sonra balaların üzündən öpüb getdi. İndi sizə xəbər verim qurtdan. Keçinin sözlərini qurt öyrənmişdi. Yoldan çıxıb biraz gözlədi. Sonra yavaş-yavaş gedib qapını döyməyə başladı. Çəpişlər oynaya-oynaya qapının dalına gəlib soruşdular. Kimdir? Qurt səsini keçinin səsinə oxşadıb dedi. Şengülüm, Şüngülüm, Mengülüm, açın qapını mən gəlim. Ağzımda su gətirmişəm, döşümdə süt gətirmişəm, boynuzumda ot gətirmişəm. Balaları elə bildilər ki, bunları çağıran analarıdır. Cəld qapını açdılar. Qurt o saat Mengülümü yedi. Şengülüm, Şüngülüm qaçıb gizləndilər. Qurt çox axtardı, onları tapmadı. Keçinin qorxusundan qaçıb getdi. Elə ki, qurt getdi. Şengülüm, Şüngülüm gizləndikləri yerdən çıxıb qapını bağladılar. Bir küncə oturub ağlamağa başladılar. Axşam düşdü. Keçi örüşdən qayıdıb qapını nə qədər döydü, ona cavab verən olmadı. Çəpişlər elə bildilər ki, yenə də qurtdur. Ona görə cavab vermədilər. Keçi geri çəkilib qapıya bir boynuz ilişdirdi. Dalbadal bir boynuz, iki boynuz, Şengülümlə Şüngülüm gördü ki, qapını sındıracaq. Gəlib qulaq verdilər. Balaca deşikdən baxdılar ki, analarıdır. Qapını açdılar. Keçi onlardan soruşdu. Bəs Mengülüm hanı? Onlar başladılar ağlamağa. Əhvalatı analarına danışdılar. Keçi hirslənib dedi. Yaxşı, qurtla mənimki qalsın. Siz qapını bağlayın, evdə oturun. Bəli, keçi düşdü yolun ağzına. Az getdi, çox getdi, gəlib bir damın üstünə çıxdı. Ayaqlarını yerə döyməyə başladı. İçəridə səs gəldi. O kimdir damın üstə? Tappır-tuppır döyür, ayağın damın üstə. Keçi dedi, balamı sən yemisən? Tülkü dedi, yox, mən yeməmişəm, get qurtdan soruş. Keçi oradan dəmirçinin yanına gəlib dedi, dəmirçi qardaş, mənim buynuzlarımı qılınç kimi it elə, nizə kimi şiş, sənə bir kasa qaymaq, bir kasa da süd verəcəyəm. Dəmirçi razı oldu, birazdan keçinin buynuzları qılınçdan da iti oldu. Keçi onun qaymağını, sütünü verdi. Getdi çıxdı qurdun damının üstünə. Bu vaxt qurt da bir qazan aş asmışdı. Ocağın üstə bişirirdi.
Keçi damı döyəndə bunun aşının içinə torpaq töküldü. Onda qurt çağırdı. O kimdir damım üstə? Toz tökər şamım üstə. Aşımı şor eylədi, gözümü kör eylədi. Keçi cavab verdi. Mənəm, mənəm canavar, buynuzum qoşa-qoşa. Balamı sən yemisən, gəl girək bir savaşa. Qurt cavab verdi. Çox gözəl, gəl savaşa, elə mən səni axtarırdım. Qurt sözünü tamam elədi, dişlərini qıcırtdı, istədi keçini yesin. Keçi ona aman vermədi, geri çəkilib irəli gəldi. Ona elə bir buynuz vurdu ki, buynuzlar iki qarış onun döşünə işlədi. Qurt bərkdən ulayıb yerə yıxıldı. Keçi o saat onun qarnını yırtıb məngülümü çıxartdı. Bağrına bastı, gözlərindən öpdü. Qurt qışqırıb dedi, vay qarnım vay. Keçi dedi, məngülümü yeməyəydin, var qursağım deməyəydin. Xain qurt öldü, keçi balası məngülümü götürüb evə yollandı. Şəngülüm, şüngülüm, məngülümü görəndə çox sevindilər. Onun üzündən gözündən öpdülər, şadlıq elədilər.